Məşhur xeyriyyətçinin adını daşıyan mükafat tələbə icmasının ən sosial məsuliyyətli vətəndaşlarına verilir. Bu, universitetin sevilən ənənələrindən biridir. Tələbələr seçdikləri mövzu üzrə tədris ili boyunca qrup halında işləyərək layihə formalaşdırır və nəticələr əldə edilməsinə çalışırlar. Mükafatlandırma mərasimində Hacı Zeynalabdin Tağıyevin nəticəsi Nazim Abdullayev xüsusi qonaq qismində iştirak edib. 17 tələbə layihəsi arasında qaliblər mükafatlandırılıb. Birinci yerə 2 layihə, Çölçü və Humanit layiq görülüb. Çölçü tələbə layihəsinin məqsədi Azərbaycan gəncləri arasında təbiət qoynunda keçirilən qədim çöl idman növlərinə həvəs yaratmaqdır. Humanit layihəsi isə tələbələrə davranışlarında və ətrafındakılara münasibətdə humanist dəyərləri üstün tutmağı aşlayır. Qaliblərin mükafatlarını AD Universitetinin rektoru Səfir Hafiz Paşayev və Nazim Abdullayev təqdim ediblər. Hər iki layihəyə görə 1600 manat məbləğində pul mükafatı təqdim olunur. Onu da qeyd edək ki, 2015-ci ildə yaradılan Çölçü klubu gənclər arasında özəlliklə çox populyardır. Klubun məqsədi təbiətə, ekologiyaya qayğını önə çəkməklə yanaşı, unudulmaqda olan gələnəksəl idman növlərini və oyunlarını dirçəltməkdir. Klub yarandığı gündən bir neçə layihəyə imza atıb. Onlardan biri AD Universitetinin Çölçü layihəsidir. AD Universitetinin Çölçü layihəsinin komanda rəhbəri Qoşqar Qədimbəyli layihə çərçivəsində universitetin tələbələri ilə çölə axınlar təşkil edərək qədim çöl idman növlərinin tanıdılması, öyrənilməsi və oynanılması üçün tədbirlər keçirib.